çinmək. Necə istəmişsin? Sən nə vaxta qədər çinməkdən qorxacaqsan, hə? Sən yekə kişisən. Aç gözlərini, İsmail. Bax, adam kişi olar. İsmail, aç gözlərini. Bax, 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 bax. Ay, sən. Yekə kişisən, adam kişi olar. Aslanım mənim. Qoy biraz da, biraz da, biraz da. Adam kişi olar. Yaxşı, aç gözlərini. Aç, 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 aç. Düzəm mi? Göz var, söz deyəcəm. Heç kim yoxdur burda. Ata, qalq. Qalq. Qalq, ata, nə olar, qalq. Qardaşını gətirmişəm. Çox sağ ol.